Göyçay rayonunda 4 nəfərin xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə iyunun 2-sində saat 18:30 radələrində Göyçayın Çərəkeş kəndi ərazisində qeydə alınıb. Kənd sakini 1995-ci il təvəllüdlü Şirinli Sultan Elçinoğlu, atası 1-ci qrup Qarabağ müharibəsi əlili Şirinov Elçin Kamiloğluna məxsus 19BE808 dövlət nömrə nişanlı OKA markalı mini maşını ilə yüksək sürətlə hərəkətdə olarkən qəflətən idarə etməni itirib və maşını yolun kənarındakı elektrik direyinə çırpıb. Hadisə nəticəsində elektrik direyi aşıb və naqillər qırılıb. Kəndə elektrikin verilişində fasilə yaranıb. Hadisə nəticəsində Sultan Şirinli ilə yanaşı sərnişinlər 1996-cı il təvəllüdlü Məmmədov Bilal Zahiroğlu və İsmailov Qismət Elbrusoğlu, 1995-ci il təvəllüdlü Xəlilov Nurlan Ətrafoğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə Göyçay rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı Göyçay rayon polis şöbəsində araşdırma aparılır. Elman Bakovi, Yurt Xəbər.